ümumiyyətlə radikal gözləntilər bir qayda olaraq özünü doğrultmur. Yəni, təbii ki, Məsud Pezeşkiyanın İranın prezidenti seçilməsi ilə İranın sürətlə az qala bir gecədə dəyişəcəyini gözləyənlər də yanılırlar. Amma mən əminəm ki, İranda hər şey əvvəlki kimi davam edəcək pessimizminə qatılanlar da, o insanlar da yanılırlar. Demək, hesab edirəm ki, ikisinin ortasında bir şey olacaq. İranda müəyyən dəyişikliklər olacaq. Nəyə görə inanıram ki, müəyyən dəyişikliklər olacaq? İlk növbədə ona görə ki, İranın öz daxili inkişafı artıq indiyə qədər ki, belə deyək, Məsud Pezeşkiyanın seçilməsinə qədər ki, siyasətin tıxandığını göstərir. O siyasət artıq divara dirənib. O siyasət İrana heç bir perspektiv vəd eləmir. Ona görə də o yoluna gedib nəyə nail ola bilər İran? Fərq yoxdur burada, prezident kim olmağına nasıl olmayaraq. Tutaq ki, elə həmin siyasət davam elədi. Pezeşkiyanlı, pezeşkiyansız bu siyasət davam elədi. Bu, İranın daha böyük qlobal hərbi qarşıdurmaya cəlb edilməsi ilə nəticələnər və o qarşıdurmadan da İran qalib çıxmaz. Hansı ki, biz uzun zaman, hər zaman deyirik ki, qonşuluğumuzda, həm də əhalisinin xeyli hissəsi də üstəlik soydaşımız olan ölkədə biz böyük bir müharibə olmağını istəmirik. Deməli, bunu biz hətta istəmirik də, biz qonşuyuq. Təbii ki, İranın siyasi rəhbərliyi də elə aprel ayındakı o münaqişədə də məlum oldu ki, böyük müharibədən yayınmaq istəyir. Bax, birinci buna görə mən hesab edirəm ki, İranda əhəmiyyətli dəyişikliklər olacaq. Çünki Pezeşkiyan yalnız öz səyləri ilə ora gəlib çıxmayıb. Ona, belə deyək, ora gəlib çıxmaq üçün, İranın prezidenti seçilməsi üçün əlbəttə ki, şərait də yaradılıb. Təbii ki, səsi xalq verib. Səsi o alıb. Özünün mübarizəsi ilə, çıxışları ilə, verdiyi vədlərlə o alıb səsin. Orada bizdəki kimi qutuları doldurmurlar. Ona imkan da olmuyor. Amma hər halda ali dini lider onu seçkiyə buraxdı və bu imkanı ona yarandı. Yəni, istəsəydilər, əgər rejimin, özünün, birinci şəxsin marağı olsaydı ki, İran indiyə qədər ki, kursu bundan sonra da davam eləsin, heç onu seçkiyə buraxmazdılar. Yaxud da seçkiyə buraxardılar, o cür kampaniya aparmasına imkan verməzdilər. Tutaq ki, vaxtında onun, demək, imkan verməzdilər ki, bütün İranı tərpətsin. Ona görə də birincisi, bax, mən bu baxımdan inanıram ki, İranın özünün köklü dövlət maraqlarına uyğundur. Bilirsiniz, biz əlbəttə ki, o Pezeşkiyana soydaş kimi yanaşırıq, reformist kimi, islahatçı kimi yanaşırıq, buradan bizim rəğbətimiz var. Amma biz hətta baxaq bura İranın birbaşa özünün ənənəvi dövlət maraqlarından. İranın özünün dövlət maraqları İranda dəyişikliklər olmağını istəyir. Çünki dəyişikliklər olmadan İran məğlubiyyəti labid olan bir hərbi qarşıdurmaya gedib çıxa bilər. İran dövlətinin marağındadır ki, dəyişiklik olsun. Mən hələ seçkidən həftələr öncə bu versiyanı irəli sürmüşdüm ki, əslində Məsud Pezeşkiyanın seçkiyə buraxılması elə İranın ali dini liderinin bu dalandan tapdığı çıxış yoludur. Yəni İran nə hərbi qarşıdurmaya getməsin, nə rüsvaycasına məğlub olmasın, amma eyni zamanda güclə çatmır, qərb çox güclüdür, bütün mənalarda üstündür, onun regional müttəfiqləri də üstündür. Ona görə də deməli, islahatçı bir prezident gəlsin və İranı düşdüyü bu dalandan çıxarsın. Ona görə də, bax, birinci mən buna görə, yəni mən Məsud Pezeşkiyanın şəxsi keyfiyyətlərini bildiyimi deyə eləmirəm. Ona görə üzərimə deyə, belə deyək, öhdəlik götürmürəm ki, onun dediklərinin hamısını səmimi şəkildə həyata keçirməyə çalışacaq və s. Amma İranın köklü maraqları dəyişikliklər olmağını istəyir. İkincisi, Məsud Pezeşkiyanın bütün yaşam yolu, baxmayaraq ki, mən şəxsən onu tanımıram, amma bütün əvvəlki zamanlarda etdiyi çıxışları oturub təhlil eləyəndə, biz insanlar onsa şəxsi tanışlığımıza görə siyasətdə qiymətləndirmirlər ki, onlar keçdiyi mübarizə yoluna və danışdığı sözlərə görə qiymətləndirilir. Deməli, biz görürük ki, həqiqətən də hal-hazırda İrana prezident seçilmiş bu şəxs islahatçıdır. Bu, hər zaman represiyaların qarşısında susmuyor. İran cəmiyyətində hansı miqdarda danışmaq, etiraz eləmək mümkün olubsa, bu o qədər danışıb, etiraz eləyib. Deməli, bunun Çindən gəlir bu islahatçılıq. Bir var ki, seçki kampaniyasında kimlərinsə səsini almaqdan ötürü bunu eləsin.
Bir də var ki, bu adam ən müxtəlif seçim məqamlarında mövqe bildirib adam. İkincisi, bu adamın milli soy kökünə bağlılığı da seçki söhbəti deyil. Mən hörmətli izləyicilərimizin nəzərinə çatdırmaq istəyirəm ki, Pezeşkiyanın öz milli kimliyi ilə bağlı o bu kampaniya dövründə bizim tanış olduğumuz videoların mütləq əksəriyyəti kampaniya dövründə deyilən sözlər deyil. Daha öncə, illər öncə Məsud bəy tərəfindən deyilmiş sözlərdir. Yəni mən atam da, anam da türkdür, türk olmağımdan fəxr edirəm, evimdə türk dilində danışıram ki, açıqlamaları var. Onları seçki kampaniyası dövründə danışmayıb adam. Vaxtı ilə İran parlamentində türk fraksiyasını yaradan adamdır. Heç bilmirəm, o zaman bu ağlına gəlir demiş ki, o prezidentliyə namizəd olacaq və onu buraxacaqlar seçkiyə. Çünki bir dəfə də namizəd olub buraxmayıblar. Ona görə də şəxsiyyət baxımından da bizim tam əsasımız var. Ehtimal eləyək ki, Məsud Pezeşkiyan verdiyi sözləri tutacaq. Çünki dünya malında adamın gözü yoxdur. Təmənnasız adamdır, təvəzzükar adamdır. Həkim kimi indiyə qədər göstərdiyi xidmətlərində heç kim onu korrupsiyada ittiham eləyə bilmir. Dünya malının əsiri olmağında ittiham eləyə bilmir. Heç zaman repressiyaların belə deyək, müdafiəçisi olmuyor. Qadınların hüquqları ilə bağlı, gənclərin hüquqları ilə bağlı, İrandakı xalqların hüquqları ilə bağlı açıq mövqe bildirir. Təkcə indi Azərbaycan türkləri ilə bağlı deyil ki onun mövqeyi. Kampaniya dövründə kürt dilində gözəl çıxışlar eləyib, başqa xalqlara eyni mesajları verib, bəluclar tərəfindən, başqa azsaylı xalqlar tərəfindən çox ciddi dəstəklənib. O cümlədən fars islahatçılar tərəfindən çox ciddi dəstəklənib. İndi ona görə də mən hesab edirəm ki, o əlbəttə ki, İranda müəyyən şeyləri dəyişəcək. Ona görə də mən hesab edirəm ki, həqiqət Qənimət bəy, haradasan bu iki radikal yanaşmanın ortasındadır. Əlbəttə ki, İran kimi köklü, dərin idarə etmə sistemi olan, həm də mühafizəkar idarə etmə sistemi olan bir ölkəni, indi bir şəxs o qurumların bütün müqavimətini qıraraq qısa bir müddətdə dəyişə bilməz. Bizim o gözləntiyə düşməyimiz özü yanlışdır. Amma artıq həm o daxili dinamitlər, proseslər İranı dəyişikliyə sövq edir, həm də seçilmiş şəxsin şəxsi keyfiyyətləri İrana dəyişikliklər vəd edir. Hansı dəyişikliklərdən söhbət gedə bilər? Mən güman edirəm ki, İran qərblə, xüsusilə də əgər Biden administrasiyası qalarsa, çünki Trumpın mövqeyi çox sərtdir, bəlkə heç o danışıqlara maraq göstərmədi, amma Biden administrasiyası qalarsa, İran danışıqlara gedib konstruktiv mövqedən bu nüvə danışıqlarını yenidən, belə deyək ki, pozitiv nəticəyə yönəldə bilər. Çünki İranın köklü dövlət maraqlarına uyğun deyil ki, o belə absurdcasına nüvə silahı yaratmaq eşqi ilə bütün dünyanı qarşısına alsın. Ona bu imkan onsa verilməyəcək. Ona görə də hesab edirəm ki, nüvə ilə bağlı dünya birliyi ilə Məsud Pezeşkiyan müəyyən bir anlaşmanın əldə olunmağına nail ola bilər. Və bu da olsa, İranın üzərindəki bütün sanksiyaların olmasa da, çünki oradakı sanksiyaların bir çoxu repressiyalarla bağlıdır, sepahın fəaliyyəti ilə bağlıdır. Yəni, bütün sanksiyalar oradan getməz. Amma heç olmasa əhəmiyyətli hissəsi götürürlər və İranın iqtisadi inkişafına imkanlar yaranır. Və paralel olaraq, mən hesab edirəm ki, Məsud Pezeşkiyan İranın daxilində radikal şəkildə olmasa da həm qadınların, həm gənclərin hüquqları ilə bağlı, həm medianın imkanları ilə bağlı, həm milli haqlarla bağlı da müəyyən işlər görəcək. Və bu da, bunu da görməyə məcburdur, açıqdır. Bilirsiniz, indi onun qarşısında böyük bir blok olacaq. Belə deyək də, hüquq mühafizə orqanları, mühafizəkar kəsi, o 13 milyon səs verən cəliliyə adamlar ki vardı, radikal dini mövqeydə İranın qalmağını istəyən insanlar, oranın güc strukturları. Onlar əlbəttə ki, hər şey eləyəcəklər ki, Pezeşkiyan İranda heç nəyi dəyişə bilməsin. Baxın, elə bu günlərdə o BRICS-in Peterburqda keçirilən toplantısında İran parlamentinin spikeri Qalibov, demək, görüşürdü Rusiya rəhbərləri ilə və eyni ağızla əvvəlki seçkiyə qədər ki, mövqeyi nə idisə, həmin mövqeyi səsləndirirdi. Deməli, həmin qüvvələr hər şey eləyəcəklər ki, Pezeşkiyan heç nəyi dəyişə bilməsin, bu islahatçı da məğlub olsun. İndi Pezeşkiyan ayaqda qala bilməkdən ötürü və tarixin onun üzərinə qoyduğu missiyanı yerinə yetirə bilməkdən ötürü öz tərəfdarlarını, 16 milyon yarım ona səs vermiş insanları da ayaqda saxlamalıdır, onların etimadını doğrultmalıdır. Yəni, burada təkcə, belə deyək,
daxili mənəvi aləm rol oynamır. Həm də siyasi zərurət yaranır ki, Pezeşkiyan qadınlarla bağlı verdiyi vədin heç olmasa bir qismini yerinə yetirsin. Gənclərlə bağlı verdiyi vədin bir qismini yerinə yetirsin. Azərbaycan türkləri ilə bağlı verdiyi vədlərin bir qismini yerinə yetirsin. Çünki azərbaycanlılar 80%-in üzərində ona səs veriblər. Demək olar ki, bu səs vermə, sonuncu səs vermə demək olar ki, milli əlamətlə keçirilir. Əlbəttə ki, istisnalar da az deyil. Amma əsasən, Azərbaycan türkləri 80%-in üzərində ona səs veriblər. Bu, böyük bir etimaddır. O etimadı doğrultmaq üçün, yəni, heç nə etməyəcək. Bəs digər xalqlar? Digər xalqlar, yenə də onlar da səs veriblər Pezeşkiyana, xüsusən milli azıqlar. Bəs onların etimadını doğrultmaq üçün heç nə etməyəcək. Bəs o cümlədən Fars islahatçıları olmaqla, İranın bütün bölgələrindən olan islahatçılar ona səs veriblər. O ümidlə ki, o bir şeyləri dəyişəcək, islahat edəcək. Bəs onların ümidini doğrultmaq üçün həmin o 16 milyon yarım insanın dəstəyini saxlamaqdan ötürü, hətta biraz da artırmaqdan ötürü, hətta seçkiyə gəlməyən insanların da peşman olmasından ötürü ki, siz inanmırdınız ki, İranda islahat olar, amma mən bunu eləyirəm. Buna çalışmayacaq, çalışacaq əlbəttə ki. Amma işi ağırdır. Əlbəttə ki, İranda mühafizəkar institutlar çox güclüdür. Onlar 45 il ərzində formalaşıblar, gücləniblər, toplumdan da müəyyən bir dəstəkləri var. Oranı dəyişmək asan məsələ deyil, amma bizim üçün də xoşdur ki, qonşuluğumuzda belə bir dəyişim küləyi artıq gəlib, İran daha əvvəlki kimi ola bilməyəcək. Mən şəxsən inanıram ki, əlbəttə ki, burada bəzilərinin yaşadığı o eyfariyada olduğu kimi yox, amma real olaraq həm azərbaycanlıların və digər xalqların hüquqları baxımından da İranda pozitiv addımlar atılacaq, həm ölkənin dünyaya açılması baxımından da pozitiv addımlar atılacaq, həm dünya birliyi ilə konfrontasiyadan yayınmaq istiqamətində də pozitiv addımlar atılacaq və bunların da hamısı bir yerdə ona gətirib çıxaracaq ki, İran Rusiyanın mərkəzində dayandığı o anti-qərb hərbi qruplaşmasından çıxacaq və bu da dünyadakı qüvvələr nisbətinə öz pozitiv təsirini göstərəcək. Çünki İran güclü dövlətdir və onun Rusiya ilə bir yerdə hərbi ittifaqda olması tamam başqa vəziyyətdir. Onun oradan çıxması və qərblə, dünya birliyi ilə dialoq içində olmağı tamam başqa bir vəziyyətdir. Xüsusilə də Cənubi Qafqazın, Azərbaycanın taleyi baxımından bu önəmli və pozitiv addımdır.